Dərhal hadisələr zamanı rəsmi rəqəmlərə görə 9 hərbi qulluqçu öldürülüb, 22 nəfər həbs olunub. Əlavə olaraq da 101 nəfər hərbi qulluqçunun zərər çəkdiyi bildirilir. Dərhal hadisələr zamanı saxlanılmış hərbi qulluqçulardan biri də müsahibimizdə. Anonimliyinin qorunmasını istəyən keçmiş hərbi qulluqçu başına gələn hadisələrdən danışıb. Gəlmişdim evə, qostura gedirdim, ayağımdan əməliyyat alınmağa, hələ bir şey eləmişdim də, həmlə tabuna getmişdim. Ona görə də ayağımda biraz zədəzad olduğuna görə raport zatı yazdılar, mən göndərdilər Bakıya şeyə. Papalinə. Məsələn, sənədlərim zadım hazır, gəldim evə, axşam çıxası oldum, axşam qatardan çıxdım, getdim çatdım Bakıya. Getdim çatdım Papalinə, xanıma kimliyimi, şəxsiyyət vəsiqəsini, zadı hər şeyi verdim. Xanım baxdı, qayıtıb bizə gəzəhmin olmasa gözlüyün. Dedim, görən nə olub da, nəsə problem eləmişəm və yaxud da hərbi polis qarşısından zaten belə tutulmuşam. Bir de gördüm, iki nəfər hündür boy, hərbi polis gəlir, mülki paltardaydılar ancaq. Qolum arxadan qandalıya bağladılar, apardılar, hərbi polis prokuror var onun yanına. Apardım onun yanına, adama ağır biraz söhüşdü, arzatlar oraya bazad. Qayıtdım onu da aparın uşaqların yanına. Gətirirlər məni Bərdəyə. Bərdədə qolumu bağladılar ağaca. Dedilər ki, sən it kimi elə burada qalıb öləsən. Üstündən yarım saat, bir saat keçdi. Hər polisdən bir dənə maşın gəldi, mən apardım Mingəçevirə. Mingəçevirə getdim, qapılar zədə açıldı, gördüm mənə 100 nəfər, 200 nəfərə yazadı, yaxın adamlar, göz bağlı, bir-birinin arxasından tutub yeməyə gedirlər və yaxud da müstəntiqin yanına gedirlər. Gördüm mənə 2 nəfər DSX-nin maskalılar, başımı saldılar aşağı, kefqamı çıxardıb, kefqamı zadını çeynir, dimdiyini kəsib, gözümü zadını bağladılar. Həkimin yanına gəpardılar mən orada, həkimlə yoxlanışdan zaddan keçirdim, təmiz çıxdıq. Apardılar mən sorğuya, içəriyə. Yəni, müstəntiqin zadın yanına heç hara getməm. Sorğuya mən apardılar, başladılar biri tok verməyə əyağımla, biri əlinlə şlankdan vurur. Yəni ki, deyirlər ki, denən ki, mən Erməniyə getmişəm, Qoysitala yox, Ermənistana keçmişəm, çünki Erməniyə işləmişəm da. Deyirəm, mən yan qardaş, mən bunu eləsəm, deyirəm, mən getmişəm, yoxsa mən gəlmişəm Gəncəyə evimizə. Emizdə nə tər oldu, mən birbaşa ilə getdim, mən Ermənistana keçdim. Əsas həkimdən yoxlanışdan nə deyirdin? Heç nə, yoxlanışdan mənə qayıb deyirlər ki, sənin fikrin deyir, evə getmək olmuyor, Ermənistana keçmək olur. Gedən ölmüş, Ermənistana başlarsan, görsən, Ermənistana olur. Yox, deyirəm ki, yəni mənlik deyil də, yəni ki, o minalanmış sahə var, bizim kəşfiyyatçı var, bizim postumuz var, mən birbaşa belə hara keçə bilərəm, deyirlər, boynunu almalısın. Elə hər gün demək olar bir həftə, iki həftə elə işgəncə. Aydı heç nədən gəlirdim, ağrıyırdım, bədənim ağrıyırdı, canım ağrıyırdı, dişim zədə ağrıyırdı, deyirdim dişim ağrıyır, gəlirdi toku oydu dişimə, deyir ki, qutaracaq. Hər cür işgəncələr verirdilər də. Keçmiş hərbi qulluqçu iddia edir ki, onunla birlikdə 150-200 nəfərə də işgəncə verilib. O iddia edir ki, bu işgəncələr səbəb vətənə xəyanət etdikləri barədə yalan ifadə verməməsidir. 150 nəfər, 200 nəfər var idi. Yəni, eyni anda işgəncə görürüz və ya fərqli müddətlərdə? Yox, necə deyim, müstəntiq yanına gedənlər, müstəntiqə deyir ki, mən bu iş eləməmişəm. Çağırırdı DSX-dən 2 nəfər, apardılar silah otağı olur, silah otağını apardılar, təkcə belə işgəncə verirdilər. Yoxsa belə də 150 nəfər düzürdülər, belə beton üstündə, diz üstə dururduq, əllərimiz bağlı, gözlərimiz bağlı, gəlirdilər, toku verirdilər, şunları əlimizdəki saxlayın. Biri gəlib toku vermək, biri gəlib arxadan təpikdən vəzatdan vurmaq. Ağır olmurdu, yəni toku özünüzə götürmək. İş bilmirdi axı. Bizə deyirdilər ki, burdan tut bir dənə. Şunurdan tut, bizə şunur. Nə hiss keçirirdiniz? Heç, niyə qardaş, necə deyim? Mən orada bir dənə o iş fikirləşmişdim ki, daha mənim bu zamanlığım getdi. Yəni ki, ölmüş kimi bir şey idim. Yəni ki, dedim ki, bu həyatdan daha mən daha yox kimi bir şeyəm daha. Məsələn, mən maraqlanmışam, yəni qeydən xəyallara belə toku verirdilər. Yəni, bunu verəndə nə hiss edirdiniz ki, yəni bu sizə bunu Azərbaycanlı bir insan, hər hansı bir hərbçinin və ya keçmiş hərbçinin xəyalarına da tok verməyə qadirdirmi? Xeyr, qaqa. Bunlar yalnız alçaqlıq, oğraşlıq eləyiblər ki, yəni bu hadisələri eləyiblər də. Yəni ki, necə deyək, bu tutulanlardır, rəhmədə gedənlərdir. Valla, elə yaxşı marda olanlar getdi. Mənəm deyən olanlar getdi. Necə olur ki, prezident mənə fəxri fərman verir, mənə medalını verir, sadını verir, sərsiz güncəl mənə tutub basır içəri. Necə olur ki bu? Yanında gördüm üçünüzə, məsələn, xəyallarda və ya sinə hissələrində bəli, düşərdə. Bəli, dədə, eləsini görmüşəm, dədə bala gətiriblər. Sizə mənə baxışdım, bala dədənin başına belə pis hadisələr eləyib. Sonra biraz araşdırıbsa, deyiblər ki, heç birinin günahı yoxdur. Sonra buraxıblar. Sonra buraxıblar, hə. Dədədən bala özü zənətər gəlsin.
Amma məcburiyyət də. Əlbəttə. Yəni ki, bu qədər necə deyək, canımızdan barmağımıza bilən tikan girən kimi canımız ağrıyır da. Yəni bu qədər işgəncəyə valla deyəsən ki, yəni ki, əl çəkin da məndən. Yaxşı, dediyinizi eləyəm, bir dənə məndən əl çəkin. Bax, yanında məsələn şlaqla döyülənlər, şlaqla zorlananlar olurdu mu? Olurdu, bəli. Ağzında lampıçka yandıranlar da olurdu. Ağzına lampıçkanı qoyurdular, topdan lampıçkanı yandırırdılar. Yəni butulkanın üstündə otuzdururdular. Yəni hər cür hər şey eləyirdilər. Ancaq axırda gəldilər, heç birinin günahı olmurdu. Mən nə qədər müddət mənə maraqlıdır. Siz vətənə xidmət eləmişsiniz. 2007-də. Peşmansınız. Belə şeylərə baxanda bəli, peşmanam ki, belə hərbidə, belə vətənə xidmət eləmişəm. Atdığınız güllələrin, erməyə atdığınız güllələrə görə peşmansınız. Bəli, əlbəttə. Bəs sonra niyə hərbidə işləmək istəyirsiniz? Yəni, şans yaransa yenə hərbidə işləyirsiniz mi? Xeyr, işləmədən. Yəni, sizin bu gətirilənlərə görə artıq siz deyə ulaşıq hərbidən soyulmuşsunuz. Bəli, bəli. Yenə nəsə də olsa, yəni ki, heç bir addım da qabaq atmaram ki, yəni belə şeylər... Müharibə olsa da? Xeyr, getmərəm. Mən, müharibədə olsa məni niqodunu çıxardıblar, vay, nə biletimə xəstə kimi yazdılar ki, vətənə şeyə, xidmətə uyğunsuzdur. Mən xidmətə uyğunsuzsamsa, mən xəstəyəmsəm, mən dəliyəmsəm, mən niyə aparsan hərbiyə? Şik etmərəm də valla. Bu hadisələrin, başımıza gələn hadisələrdən buradan da sorğu-sual keçirdilər. Bizdə uşaqlar var, deyir, mənim başını kəsir gətirmişlər, Mübariz İbrahimovun xalasını onunla hətta belə gətirmişdilər ki, sənin Mübariz İbrahimov göyə Erməniyə işləyib, ora, bura zat, hər cür sözlər deyirdilər. Bunu Mübariz İbrahimov xalas oğluna deyirdilər. Hə, xalas oğluna deyirdilər. Kim deyirdi, yadınızda? Yox, yadımızda qalıb deyəndə göz bağlı olub, qol bağlı olub, bilmirik kimlərdir. Tərtər hadisələri məsələsində Mübariz İbrahimovun xalas oğlu orada olub. Hə. Nə oldu sonra? Heç nə, buraxdılar. Döydülər, işgəncə verdilər. Yəni pis vəziyyətdə də yola saldılar, dedilər ki, hamınızı volt olursunuz. Qol da çəkdirdilər ki, yəni ki, burada qalan, burada olacaq. Yəni çölə zadda kiməsə məlumat çatsa, gəlib sizi yenə hətta təzdən tutacaq. Yəni ona görə gəlmişəm mən evə, qabağıma mənim yemək qoyulur, mən qorxuram. Yəni qabağıma polis çıxır, qaçıb gizlənim uşaqların arxasına ki, mənim görməsində. Yəni ki, o qədər gözümü qorxur. Eyni zamanda keçmiş hərbi qulluqçunun sözlərinə görə bu hadisələrin baş verməsində günahkar 1-ci Ordu Korpusunun komandiri Hikmət Həsənovdur. Onun səbəbkarı qardaş, korpusun korpus komandiri olub Hikmət Həsənov general mayor. Bir də onun müavinləri olub, hüquqşünas olub, Fuad Ağayev. Yəni qardaş, demək onlar aşağıdan başlayır yuxarıya kimi. Hamısının elə əl bu işdə əlləri var, işi də eləyənlər elə bunların özləri olub. Necə korpus komandiridir ki, bu boyda korpusundan yaxşı belə deyək, vətən xaini çıxdısa bu hikmətə niyə işin eləmədilər? Yəni siz qeyd edirsiniz ki, səbəbkarlar Hikmət Həsənovdur. Hə, səbəb, bəli, Hikmət Həsənovdur. Məsələ ilə bağlı kanal oyuncusu olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Linebet, dünya üzrə ən yaxşı idman mərcunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosipet yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansə, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.